Salam hamıya, bugün CapCut Pro necə yüklənilir onu öyrədəcəm. Necə yükləməyi göstərmədən əvvəl CapCut'a girdim. Pro olduğu üçün bütün effektlər pulsuzdur. Pulsuz olduğu üçün çox yaxşı editlər hazırlaya bilərsiniz. Bunun kimi videoların gəlməsi üçün abunə olun. Həqiqətən də çox gözəl effektlər var. İndi də yazı effektlərinə baxırıq. Əsas xüsusiyyətlərini göstərdim. İndi də necə yükləmək olar ona keçək. Şərhlərdə qoyduğum linkdən bura girin. Endirmək düyməsinə basırıq. Və CapCut Pro yüklənir, amma bu son deyil. Dosyanı endirdikdən sonra Zarchiver'dən daxil oluq. Və buna basdıqdan sonra endiriləcək. Məndə olduğu üçün ləğv edirəm, amma siz heç nəyə basmayın. Və bu qədər, sağ olun.